Salam dəyərli YouTube izləyicilərimiz. Əlində məbləği az olub da, həm keyfiyyətli və həm də gözəl həyət evi axtaran müştərilərimiz, bu təqdimatımız özəlliklə sizin üçündür. Evimiz 3 otaqdan ibarətdir. Videomuzu sona qədər izləyin ki, bütün məlumatlarından xəbərdar olasınız. Evin yerləşmə yeri Ramana Gülçülük qəsəbəsidir. Həsənin ət dükanının yaxınlığında yerləşir. Niyə belə qeyd edirəm? Çünki bu ərazi bu adla tanınır. Hər bir tərəfi yaşayış olan yerdə. Ümumilikdə 2 sot torpaq sahəsindədir. Evdə yerdən 5-6 daş kürsüdə tikilib. 3 otaq, 100 kvadrat evimizin ümumi sahəsidir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaçlarının hər biri qoyulub. Evin həyəti tamit daşlarla döşənilib. Bir maşın həyətinə rahat şəkildə daxil ola bilər. Bəlkə 2 maşın da daxil ola bilər. Evin podvalına da girişi var, çardağına da girişi var. Çox gözəl bir məhəllədir, yaşıllıq, quru, hündür məhəllədir. Yəni burada heç bir nəmişlikdən söz belə gedə bilməz. Bura isə hamam və sanitar qovşağıdır. Evin tikintisi zamanı yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Bura evimizin geniş bir qonaq otağıdır. Evin qiyməti cəmi 49 min manata satışa çıxıb. İnşallah ki, real alıcılarımız olsa, yenə də qiymətində endirim olunacaq evin sahibi tərəfindən. Bura yataq otağımız, dörd bir tərəfi qoşa daş, kombi xətti çəkilib, pollar laminatdır. Pəncərələrin də hamısı şəbəkə pəncərə, hər bir otağında geniş pəncərəsi var. Ev çox gözəl, havalı yerdə yerləşir. İnanın ki, mən bu evi həqiqətən bir vasitəçi olaraq çox bəyəndim deyə sizə də sevərəkdən təqdim edirəm. Bu da sonuncu mətbəximiz. Mebel arası da yerdə də əlavə gördüyünüz kimi kafel hissə saxlanılır. Qiymət 49 min manat. Əlavə nə sualınız olsa, zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Kanalıma abunə olmağı, videolarımı da bəyənməyi unutmayın.